Astarı da almayasın. 5 lira cip, 5 lira. Salam olsun sizlere, aziz ve hörmətli izleyiciler. Her birinizi hoş gördük. Değerli dostlar, değerli kardeşler, bugünə olan ikinci videomuzu çekirik. Çekişimiz həyatımızdadır. Bugün də bizim həyatımızdə növbəti qurbanlıq heyvan kəsilir. Bugünkü qurbanlıq heyvanımızı kəstirən şəxs bizim layihəmizdə öz qızıl əlləri ilə insanların ürəyini fəth etmiş dəyərli qardaşımız, həm də dostumuz, həm də xeyirxalq insan Elgün ustamızdır. Elgün ustamız niyyət edibdir. Bugün qismət olubdur ki, Elgün ustamız qurban kəsir. Elgün qardaş, Allah qəbul eləsin. Bəri başdan bugünkü bu çəkilişimizdə deyirəm ki, elə bir izləyicimiz olmayacaq ki, elə bir izləyicimiz, bəlkə də sən neçə saatlərlə rəy bölümünü oxuyacaqsan ki, o izləyicilərə cavab yazasan. Demək olar ki, sizin qurbanınızı qəbul olunmasını Allahdan diləməyən izləyicimiz olmayacaq. Yəni, bəlkə də 2000, bəlkə də 1500 rəylər yazılacaqdır. Allah hər birinin canını sağ eləsin. İli bəri başdan o izləyicilərə öz təşəkkürünü bildir ki, ola bilsin ki, vaxt edib rəy bölümündə cavab yaza bilmərsin. Allah izləyicilərin canlarını sağ eləsin. Allah sizin də köməyiniz olsun. Sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Həqiqətən dəyərli izlədilər. Rəylərdə yazmağa dəyər. Elgün ustamız gözəl insandır. Elə sağ olsun izləyicilərimizdə. Bütün kəsilən qurbanların hər birinin sahibi üçün Allaha dua edirlər. Qurbanının qəbul olunması üçün mən o izləyicilərə sonsuz minnətdaram. Və heyvanımızı həmişəki kimi qaryağdı kişi kəsəcək. Şəhriyar qardaşımız Bakı şəhərindədir. Hüseyin Balanın bildiyiniz kimi yenidən həkim müayinəsinə yola salmışıq və orada gedən prosesləri lentə götürüb bizlərə göstərəcək. Qaryağdı kişi, sizi də xoş gördük. Sağ ol, sağ ol. Allah əlinizi, qolunuzu yormasın heç zaman. Allah qəbul eləsin. Allah Elgün ustanın da canı sağ eləsin. Mən onu birinci dəfə görəm, amma YouTube-da görmüşdüm. İki dəfə iş görəndə. Natiq ustanın evində işləyəndə. Ay yaşa. Yəndə çox görmüşəm. Sağ olsun, Allah qurmanı qəbul eləsin. Amin. Amin. İnşallah. Dəyərli izləyicilər, bugün özünüz gördünüz, şahid oldunuz. Biz Sahatlı rayonunda olduq. Bizim böyük ailənin insanlarından biri Ərzadə əmimiz, mərhum Ərzadə əmimizin qəbrini ziyarət etdik. Allah bütün ölənlərimizə rəhmət eləsin, qəbirlərini nurla doldursun və bizim belə çəkilişdə özünüz şahid oldunuz ki, Sahatlı rayonunun Seyidlər kəndindən keçdik və elə o kəndin sakini bizim xeyriyyə işlərə daimi maddi yardımlar edir. Bugün də Seyid əmimiz bizim hesabımıza ümumilikdə 2500 rubl vəsait yolladı. 500 rubl benzin pulu üçün. 2000 rubl isə deməli Natiq qardaşın evinin tikintisinə. 1000 Natiqə, üzr istəyirəm, 1000 Bayram qardaşın evinin tikintisinə. Allah canını sağ, ömrün uzun eləsin və Kürdəmirli bizim bir yaxşı qardaşımız, yaxşı dostumuz isə eynən məbləği 2500 rubl yolladı o qardaş da. Onun 2000 rublunu Natiq qazının evinə, yəni borcuna, 500 rublunu isə benzin pulu yolladı. Allah hər ikinizin canınızı sağ, ümumən yardım edə bilməyən insanların hər birinin canını sağ eləsin, ömrü uzun etsin inşallah. Dəyərli izləyicilər, şükür Natiq qazımızın da borcu kifayət qədər verilir. Bayram qardaşın da evinə kifayət qədər dəstəklər gəlir. Hər birinizdən xahiş edirəm ki, imkan daxilində elə bax siz də dəstək olun. Gücünüz nəyə çatır? Miqdarından asılı olmayaraq, qülübünüzdən nə keçir? İmkanınız nəyə yetirsə, dəstək olun ki, bax bu gözəl işlərimiz uğurla da başa çatsın. Allah qismət edərsə, əgər bizə heyvanımızın ətindən bir fayda gedib Natiq qazımızın ailəsinə verərik, həm də elə qazımızın bir evini çəkərik. Çünki izləyicilərimizin artıq bir ildir ki, hər gün gördüyü bir alədir, gözü öyrəşib. Həm də elə qazımızın evinin yekunu daha gözəl oldu, daha maraqlı oldu, ürək açan, sevindirici oldu. Buna görə də izləyicilərimiz çox şad və çox sevinirdilər. İnşallah bugün də çalışarıq ki, qazımızın evini
lentə götürək və yenidən o izləyicilərin ürəyini açaq inşallah. Hər birinizdən dönə-dönə xahiş edirəm, dəyərli izləyicilər. Bu sözü bir daha təkrar edirəm. Hər birinizdən dönə-dönə xahiş edirəm. Videomuza baxarkən videomuzu bəyənin. Dəyərli izləyicilər, videomuzu bəyənəndə daha çox şəxslər bizim çəkilişlərdən xəbərdar olur. Bu sözü deyəndə, təkrar edəndə videomuzda çox bəyənmə olur. Ancaq etməyəndə bəyənmə olmur. Demək, belə qənaətə gəlmək olur ki, çox saylı izləyicilərimiz videomuza baxarkən yadından çıxır. Onun üçün də bu sözü məcburuq ki, təkrar qeyd edək ki, o yaddan çıxan izləyicilərin bir daha yadında olsun. Videomuzu bəyənin ki, qoy videomuz öndə olsun. Biz həmişə öndə olmuşuq. Böyük ailəmiz həmişə birinci olub və birinci olmaqda da davam edəcək inşallah. Macələrlə bu uşaqda dəyişir. Bu uşaq kronik böyrək xəstəsidir. Kronik böyrək çatışmazlığı. Dəyişiklik nədir? İrəliləyiş var macələ. İrəliləyiş böyrək çatışmazlığının macəsi yoxdur. Düzəlmir. Sadəcə macə verməsəz, qıça eləcək, analizləri yaman günə qalacaq, ürəyində problem yaranacaq. Onlar olmasın deyə veririk. Böyrək çatışmazlığının xüsusi elə bir dərman yoxdur. Biz belə yazaq, onunla da düzəlsin, getdin, bir daha gəlməsin. Elə mövcudə yoxdur. Börək işləmir, kronik börək işləmir. İkisi də doktor. İkisi zaten işləməsə, kreatinin qalmaz. Maltaferin nə qədərdən verilsin? Şeydə çəkmişsin, sürəcək. 100% olacaq. Məsələn, valideynlərdən böyrəyi məsələn mümkün deyildi. Anasının böyrəyi məsələn belə bir şey ola bilir ki, ana yerdənlərlə böyrək versin uşaqlara. Necə valideynlərdən mümkün deyil? Məndə məsələn bir böyrəkdir, mən olsun bir böyrəyəm. Bir böyrəkdir, o kümdən iki böyrəkdir, o verə bilər. Doktor, belə deyəndə 3 ildən, 4 ildən sonra bu uşağa hökmən böyrək lazım olacaq. 2-4 gün ona rəqəm deyənmədik, amma analizlərə baxıb ona görə qərar verir. Allah razı olsun. Suya mı aksak kalmadı? Suya bilsen Ergin. Tamam. Bacarmadığın şey yoktu. Bir de şeyi bacarmışsın, tanışmanın. O şeyi, derin durmağı demirəm. Evet, dərinin olsa istifadə eləmirik. Bir də quyruğu mənlikdir. Elə əsas məsələ bunun quyruğudur. Hə, əsas məsələ bunun quyruğudur.
güncür varı bacağım da. Öyle. Ay çok işte olur diye çok. Allah çok işte. Ya işte olur. İnan Allah'a seyre kim yatabilmiyor. Bak oturam o poligonda düz. Saat 4'e kimi. Kondisyoneri işletmişler. Ayak kondisyoneri adamı sana ağarır. Mehvediyor. Gözlerin kıpkırmızı kızarır. Halsızlığı kadar adamı pis təsir edir. Yatabilirsin öyle təmiz havada çöldü. Gör bu işte de o natektir nağarırmışlar. Onların evi vahşıca istedi. Ay o yıcık da istedi. Bir tane kapıda bir yaşlılık yoktu. Bir tane ağacı ehmiştiler. En yaxşısı o ki akşam üstü olanda motoru, kasarka motoru vurup kapını sürüyorsan. Öz de söz değil mi? Çok adam elə bilir ki ağac ekende onu körgesi. Kölgesine göre ağac olan yerde hava da yumuşak olur. Oksijen bol olur. El oksijen bol olur. Ekmiller bunlar ne fikirleştiler. Nurhane Cilde başı çok pis değil. Sehra. Sehra de yoktu ama bir tane şey var ki evin kölgesi eşitse orası açıklıkta değil. Burada da bir metre tutuldun her gün. 2 metre bir stolu zor. Kürek var. Eğer bir stolu otursan gene yakışırdı. Onu seher seher evin arkası çözdüler. Ortada kapalı. Kendimizin için daha hala kapımızı demirəm. Kendimizin içinde 4 tane büyük yağış var çayxanada. Gör sen de konuş. 4'ünü de mən ekmişim. Bak o çayxananın içindeki bir yeşe çınardı. Sen mağazanın arkasındaki çınar. Evet, onun da şeye göre kurudu çıkarttı. Usta geç ayış kadana. Yakın önce sesi yaman yaşadı. Ne verdi gözüm iyi. Koş, o köhne kinolardan hansını saat rayonda çektiler? Deyebilirsin. Hı? Ha, bir tane şunu var saatte da çekildi. Gör şunu. Ay yaşa. Ha, tam hızlı azat azat. Azerbaycan'ın en çalı yeri. Ha? Neft çalıdı dersen. Deniz seviyesinden. Ama sakit rayondu. Sakit biri değil yani biri şey de yani. Sakit değil. Sakit değil. En ses gülü rayon Berde'di. Ay Berde'ye çıkıyor. Berde Berde. Arıyorsan vidrada biraz sigart da. He. Artsan özümüz vurmadık her gün. Məhlənin təzə suluyormuş ya. Tez tez. Oranda ağaçlara ziyan edir. Bir daha bura bir. Her gün bak bu. Yorum haraydı ya. Hə hə. Bak bu. Alsa ağacın dibine qəşə bir dənə. Kiva ağacı əhmişəm. O da gərək dibində ağac ola.
dırmaşır da ne? Üzüm kimi. Deməli Ruslan var, o da ot biçir. Zeynə gedir də aparatla. Deməli piçə gəlir arxlar. Bax ağacı belə tutmuşam. Ruslan ağacı qonşu belə tutmuşam ki, ağacı qorusun da. Gəldi ağacın yanına çatdı. Elgeç ağacı sərgəli kəsdi. Nətər qışqırdımsa, ona da neçə aydı da elə bir göz bəbəyə kimi. Hesabım yox ki, 3 kiloluk bankanı qırıb, ağzını kəsib bankanın içində əkmişəm. Nə bilim, peyin, meyin, kübrə. Gündə bəlkə də yalan olmasın, 10 santı yekəlir ha. Hər gün baxıram, deyə bax, buradan gəlirəm, işarə qoyuram. Görürəm ki, deyə bax, bura qalxıb, bura. Nətər səliqəli kəssin. Onu 30 sənlə pişdirməzlər axı. Gəlin təmizləmək lazımdır. Dur maşallah olsun. Görürüm havanı. Aynı, həmişə avqust ayının 20-sindən sonra hava. Düzdə quyruq doğub. Doğub deyirlər, ona donubdur. Biz, biz doğub, quyruq doğubdur deyirik. Amma o quyruq donub. O qonşu, o məsələ nə deməkdir? Quyruq donmağa. E, bax bu. Ay, sağ ol. Hə. Hava sərin olanda donur. Ha. Yani erdi, erinmişi. Gerek var. Erinmişi yayda donmuş. Böyle şey. Ama hava serinleyende suyu olanda donmuş. Onda yay yarı olanda derler ki kuyruk donmuş. Yok adeten avgustun 20'sinde sonra. Ya yay yarı olur. Donmuş. Ama söz derim. Sentyabrın 15'ine kimi, 22'sine kimi yayda. 21. Hətta payız sentyabrın 21-i girir. Hə. Ha, hələ bizim bir ay yayımız var. Hətta o yay yar olanda quruq donmağın yayı. Hə, biz hələ qabaqda bir ay yay gözləyir. Amma elə bir yayın ən isti ortası olur da. Avqust, iyul ayı. O xəyam şey deyirdi, mən hələ belə şey görməmişəm. Yanvar-fevral ayında belə isti görməmişəm. Yine bu avqust iyul ayı bu ne istedi bilmiyorum.
Değerli izleyiciler, istərdim hesabımıza en son gönderilen son 2 gün ərzində maddi yardımları səsləndirim. Deməli, Bəhmən əmi üçün 1000 rubl Naxçıvanlı qardaşımız yollayıbdı. 1000 rubl Göygöl rayonu Balçılı kəndindən qardaş yollayıbdı. 1000 rubl Beyləqanlı əmi, 500 rubl Habil qardaş, 1000 rubl Sanpeterburq şəhərindən Sapojni qardaş, 500 rubl isə Podolskidən Ağcabədəli qardaş. Və Natiq qardaş üçün. Natiq qardaş üçün dəyərli izləyicilər 2000 rubl Kürdəmirli yaxşı qardaş, 1000 rubl Saatlı rayon sakini Mirqəfər Seyid, 500 rubl Cəlləbat rayonu Xəlilli kəndindən Nisə bibi, 2000 rubl Göygöl rayonu Balçılı kəndindən qardaş və 1000 rubl isə Beləsi var sakini Rauf qardaş. Bayram qardaşa da bu ayət qədər maddi yardımlar göndərilibdir. İnşallah onu da səsləndirək. Kitabımızda dəyərlidir, dəyişiklik olur, ona görə biraz axtarırım. Həmşəmə edeyim. Hələsin bir torbaya. Dön, sən əzət sənəsə. Bəli, bayram qardaş üçün dəyərli izləyicilər, göndərilən yardımlar bunlardan ibarətdir. 1000 rubl Telyabski şəhərindən Tərəkəmə əminin övladı Məryəm balamız yollayıbdı. 5000 rubl Murmanskidən Masallı Ruslan. 500 rubl Gədəbəyli Ceyhun qardaş. 1000 rubl Sanpeterburq şəhərindən Sapojni qardaş. 1000 rubl bir qardaş. 500 rubl Tovuz sakini Aydın əmi. Cəm şəkildə 1500 rubl. 1000 rubl Nuranənin özü üçün 500 evin tikintisinə. 500 rubl Beyləqanlı əmi, 20 manat Bakı şəhərindən Nəzakət ana, 1000 rubl Gədəbəyli qardaş, 5 manat Axsulu Mirdamət, 500 rubl Cəlləbat rayonu Xəlilli kəndindən Nisə ana, 1000 rubl Saatlı rayon Seyidlər kənd sakini Seyid Mirqəfər əmi. Bu ən son göndərilən maddi yardımlardır, dəyərli izləyicilər. Xahiş edirəm siz də dəstəyinizi əsirgəməyin ki, bax bu işlərimiz inşallah qısa bir müddətdə başa çatsın. Allah Tercin qardaş qurbanımızı da qəbul eləsin, nə niyyətin var etsə, Allah niyyətini yerinə yetirsin, Allah anamıza şəfa versin, inşallah hamımız dua edəcəyik, anamız tezliklə şəfasını tapsın inşallah. Sağ olun, inşallah köməyəm. Təşəkkür edirəm, deməli, dəyərli izləyicilər, heyvanımızın əti 10 hissiyə ayrıldı, onun bir hissəsinin qaryadı kişi üçün, bir hissəsinin Ergün usta özü üçün, bir hissə intiqam usta üçün, bir hissə sürücü qardaş üçün. Şəhərdir. Ha, heç nə. Bir pay Şəhriyar qardaşındır. Yerdə qalanı isə Ergün ustamız qeyd etdiyi ailələr. Yəni bizə pay götürülmür. Yəni həmişə deyirəm, Ergün usta təklif elədi. Bizdə qurban əti yeyilir. Ciyar da bir payda ciyar. Şöhrət. Bir payda baş ələyək. O da bir payda. Hələ ha, bir ciyarımız da, heyvanımızın ciyarı da Şöhrət qardaş üçün. Çatacaq. Həla. Götürün, gəlin, gidəyək. Tamam, ne oluyor? Çavuk kazan alın. Kurban kesti yeşengiler günleri. Allah kabul eylesin. Her kim kesip, her kim kesip. Evliyorum kesip, hepimizi sizden. Siz kesmiş. Allah kabul eylesin. Sağ ol, Allah kömeğin olsun. Allah kazancınızı bol eylesin. Buradan bütün böyük alemizi salamlayıram. Yeşen kardeş salamlayıram deyilsin yoldadır. Sizin bu gelişiniz benim için milyondur. Allah kabul edersin. Sağ ol, Allah yarım kilo, bir kilo ətdən getmir söhbət. Mənim ki, belə saymağınız ki var, o mənim üçün dünyadır. Mən hamınıza borçluyam. Sağ ol. Gəncsən, cavansan. Sağ ol, böyük hörmətim var mənim. Çox sağ ol, minnətdaram. Sağ ol, gəncsən, cavansan, ideyən böyükdür. Sağ ol, Allah sağ ol. Mən bir de üzr istəyirəm. Buyur qadın. Sizin üçün yardımına gəlib, inşallah tam onu özü verəcək istəyir. Sağ olun, Allah canınızı sağ eləsin. Yardım eləyən qardaşlar da, analar da, bacılar da sağ olsunlar. Hamısı da minnətdaram. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Sağ ol. Sağ ol. Gəlin bir çay için. Yaşan qardaşlar gedim çağırım gəlsin. Yox, çox sağ ol. Tələs edirik ona görə. Maşında tutmaq. Eləmi? Hə, sağ olun. Allah köməyiniz olsun. Allah razı olsun. Sağ olun. Görüşərik. Sağ olun. Qazanınız alalım. Dəyərli izləyicilər, növbəti qurban payımızı bayram qardaşın ailəsi üçün gətirmişik. Gördüyünüz kimi evimizin çöl hissəsi tam olaraq içərinə boyaq vurulubdu. İnşallah
Sabahtan işlerimiz devam edeceğiz. Nuray, akşamı hayır olsun. Çok sağ ol. Bu evimizi güzelleştiren ustamız, Elgün ustamızın kurbanıdır. Size de pay edildi. Allah kabul etsin. Ne niyetin arzusu varsa Allah yerine getirir, kabul etsin. Teşekkür. Kim kurbanlar varsa bu geceden sinemşem Allah kabul etsin. Minnettarım, çekilişe de baxarsan 12-13 nəfər yardım göndərib evinizin tikintisine. Sağ olsunlar. Allah köməkləri olsun. Allah'tan istəmişəm bu dualarımız onlar için olsun. Her bir çok sağ olsun. Minnettarım. Allah size değmesin. Uzun ömür can sağlığı. Çok sağ ol. Orada iki pay var. Birini Elnariye verersin. Gələndə götürər, gələmirəm, göndər. Bayramdan göndər, özün getmə də. Bayram hanı? Bayram gedib yola borc qaytarmağa. Hə. O bizə sabah 100 pay lazımdır. Hə, borcanı bayram gedib axtarmağa. Səhər biraz gecikəcəyik səhər. Narahat olma. Qosta var açasın ki, mən gələndə əhəng gətirim, bir də siment hələ ki var, əhəng gətirim, işimi görüm. Taksiye pul vermeyek de, geldim bir maşına geldim. Geçe, eyla, Allah xeyir versin. Oldu Nurhanne, çok sağ ol, gecen xeyir eylesin. Sabah inşallah ustalarımız gelecek. Özümüzde ustalarımızda. İnşallah. Sağ ol. Gün el akşamı xeyir. Mübarəkdir, mübarəkdir. Bəh, bəh, her defa bir yenilik. Yürütürsün. Yaxşı. Geçen bir defa da o pişi izleyicilerimiz adından maç edeyim. Mən də izləyicilərimizi öpdəmək kəlməyi, o gün bizə gəlmişdiniz, bizə çəkmişdiniz zəkəlməyi, orada izləyicilərimiz çox gözəl şəhərləri yazmışdı, Allah hamısının köməyində dursun. Onları çox istəyirəm, əşələmi, sizi də çox istəyirəm, Allah onlara dəyməsin, əşələmi. Onların gözəl yorumlarını oxuduqda ürəyimiz açılır, əşələmi, çox sağ olsun. İndi yenə bax yazacaqlar. Çox sağ olsun, əşələmi. Yenə oxuyasın. Bəli, əşələmi. Yenilik nə var? Hava təmizləyən almışıq Əşələmi, Kəran baba verdiyi pulla, bir ay, də Novruz baba göndərdiyi pulla, üstündə mamam düzəldib, Əşələmi almışıq. Baxmaq olar, yoxsa... Bəli, Əşələmi burada. Yaxşıyam, siz nə fərqiniz? Günel, Elgün əmin qurban kəsib, Elgün əminin qurban əsindən sizə də yetmiş. Bəh, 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 bəh. Sağ ol Günel. Günel'in güzel. Günel'in sevgi tehmanından. Çok sağ olun. Yoktu da yoktu. Bak da Elgün gel aspiratora bakış verir. Günel yerini yediyor. Boy sen ne tersen göz al bala. Belciye sen ne tersen kadın ama. Ay mübarektir. Ay mübarek. Hoş geldiniz. Bəh, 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 bəh. Belə yerdə deyirləri, əhsən sizə. Həqiqətən əhsən. İndi bu bəzi insanlar baxsın bu çəkilişə, görsün ki, manatları üstə yığıb, nəsə eləmək lazımdır. Hani ayır gün? Sənə, superi. Da bura füsiyodur, hər şey buranın hazırdır. Bir dənə buranı günü elə bil, bax, əlavə eləmək olar. Usta ilə danışıb, bax, buranı elə bir gətirib bitişdirmək olar. Ola bilər. Moykası hazırdır, bir dənə şikava elə bir. Su qalar onun altında, evində. Hə. Moykası da gəlir. Cəhmək olar, cəhmək olar. Bax, gözəl. Xeyirli olsun, qəşəm. Ay, halaldır da ya. Qurana qürəyəm açıldı. Gülün halaldır. Gülün, gülün. Ey Allah, nə tər qoyub getmişik elə. Hə, deyirsən, bayramın evində belə bir dəyişiklik edəsin, yoxsa bundan yaxşı? Hala qeyradı olsun da. Qeyradı. Qeyradı olsun. Şöyle qarımıza papaq. Gedək yerdin. Gedək, hə. Çay zat gətirməyin. Allah içməyin. Allah var eləsin. Allah var eləsin. Allah var eləsin. Halal xoşunuz olsun. Elə hər şey halalınız olsun. Hər şey. Siz ki bu zamanın bu zəhmətinə qiymət verirsiniz. Dəyər verir. Bunun da aralar niyə doldu mu bu şimdi? On aralar doldu. Dolmu? Sizin tökü süpür gəlirsən, nə dolusu olur. Sonra nəmişlik olur orada, bəlki yoğurdusun. Qəşək qaqa, əla. Xudmani qapıdır da, şəhər qapısı kimi. Səliqəli. Sizin doldu mu bu daha yaxşı, dəşə salırsın. Hmm, yaşay iyi. Yaşay. Oldu, geceniz xeyirə qalsın. Gözəl, vallahi gözəl. Manatı manatı da qoymaq lazımdır.
ət yeməsək də olar. Vallahi marojna yeməsək də olar. Əsas odur ki, evə nəsə eləmək lazımdır. Ay günü. Səhv deyirəm, nə deyirəm, sən yaman səhv danışsan. Hə? Nə qədər pensiya alırsan? 180 manat. 280 manat nə qədər iş görmüsən? Bax bu 6 ayda el gün zarafat gəlməsin, necə qorxan haqqdır. 6 ayda düzdür, sağ olsun Kərəm mənim də köməyim, amma hərəkətdə var axı. Elə Kərəm mənim göndərdiyində yeyim, cəmaat verdiyində yeyim. Bunlar yaxşıdırlar. Yanımızda da. Əla, əla. Çoxlu təşəkkürlər, amma istəyir işləyir. Düz elirlər. Sizin hər şeyimiz olsun, hər şeyimiz. Allah köməyində dursun. Ev bu cür tikiblər. Biz də istəyirik ki, pensiyamızdan manat-manat qırara qoyum, çatışmaya şeyimizi özümüz alalım. Yaxşı edirsiniz. Adama qalan budur. Allah çox xeyir. Əsas odur ki, şərait. Bənə, bənə bizi ki, bu cür evdən çıxartdılar. Bu cür evə Quranan da olsun, güləyəm də heç inanmıram. Girirəm ora, papamın görünə baxıram. Deyirəm, ay Allah, sağ qurbanım, bu günümüzə də şükür, bu günümüzə də. Allah hamısının köməyində dursun. Allah hamısının başından töksün. Nə yaxşı ki, var imişsiniz. Çox sağ ol, Yaşan qardaş. Təşəkkür edirəm. Sağ olunuz olsun. Allah qulağınızı saxlasın sizin də. Sağ ol, sağ ol. Günel, sağ ol, qadan alın Günel. Gəsən bir də maç edim, gedim. Sən damlı yiyin. Ürəyim sən, ürəyim. Gözəl bala, səlqəli bala, ağıllı bala, kəmallı bala. Çox sağ ol, Yaşan əmi. Qulahiyyəmizin gözü sən, gözü, ürəyisin. Çox sağ ol, Yaşan. Gözəl balasan ki, yeganə balasan ki, izləyicilərimiz sənə baxdıqdan heç vaxt doymadılar. Çox sağ olsunlar, Yaşan əmi. Bir dəfə üstünü, başını biz görməyik təbi. Həmişə səliqəli. Bəli, Yaşan. Gözəl, göyçək. İzləyicilərimiz də çox sağ olsun. Keşək sözlər yazmışdı, oxuduq. Allah razı olsun. Vallahi izləyici gördüyün yazır. Hə, hə, İzləyici özündə nə isə kəşf eləmir. Nə görür onu yazır. Nə görür onu yazır. Qoy o biri yardım elədiyimiz insanlar da baxsın da. Rəy bölümünü oxuyub əməl eləmək lazımdır. İzləyicinin yazdığı hər bir fikrə nəzər yetirmək lazımdır. Niyə yazır izləyici? Niyə tənqid eləyir? Niyə Yo, düz yazılar. Allah hamısının köməyindədir. Oxuyub qulaq ardına vermək lazım deyil. Onu yazan biri nə yazır? Allah köməklərindədir. Görsən bir dənə neqativ şərh yazılmır sizə qarşı. Çünki neqativ nəsə görmürlər. Baxırlar ki, qəhpəyə-qəhpəyin üstə qoyub nəsə eləyirlər. Allah Kərəm əmrində canını sağ eləsin. Noruz qardaşın da Allah canını sağ eləsin. O günləri 50 manat sizə gələn deyişən qardaş Kərəm əmi vermişdi onu. Günel onu gətdi evə. 50-30-da Noruz əmi 80 manat. Hə, 80 manat, 8 manat özüm qoydum, 88 manat aldım. Gözəl, Allah köməklərində dursun, Allah cibləri dolu eləsin. Adamlar var ki, ona bir ev timişib, bir dənə evin pulunu, Allah haqqı, bir dənə evin pulunu bu 3 ildə yardım eləmişik. Deyişən qardaş, orada karşışka zox qızartmırdım, deyir masraflarımız yoxdur, bu köynə Ha. Qızardırdım ki, oralar yayılmaz. Əziyyət çəkdilər. Nə əziyyətlə o pul bizə yolluyurlar. Hamısının Allah ömrünü. Sağ olun. Bax bizə elədiyiniz hörmət budur. Bax biz bunu gözləyirik. Hər bir fitimiz ailədən bax bu hörməti gözləyirik. Çox sağ olun. Siz bizə çox əziyyət çəkdiniz. Halalınız olsun. Mən ona görə deyirəm ki, cəmaatın zəhmətini gəlib çəkəndə utanmayım. Qızarmayım ki, ay cəmaat, siz yardım elədiniz. Mən ev tikdim evdə bu şəkildə, bu layihədir. Sizin zəhmətinizə belə deyim, qiymət verirlər. Amma gəlib belə görəndə, o rəy bölümünü oxuyanda mən sizdən çox sevindim. Elə bilirsiniz, siz sevinirsiniz. Allah günlərinə qədər yaz, günlər gəlib deyir. Allah and olsun, oxuyub baxı bağlayam, deyirəm, amana qurban. Bunlar da bizə çox dəstək olur. Quran haqqı onun hamısını bir-bir oxuyuram. Görüm günlə nə yazdılar. Ürəyimiz alsın, gözəldir, gözəldir, Quran haqqı gözəldir. Allah səni xoşbaxt elədir. Moskvaya getməyəsən günə. Bəli. Getməyəsən. Dallaq qoysa mən Dekabra'ya gidiyorum, sen de apararım. Çok sağ olun. Kerem baba bizi konağa çağırır. Hı? Çok sağ olun. Gideriz Moskova'ya, Podolsk şehirden gideriz. Yaxşı. Oradan da Kerem amca konağa olarak. Hı? Yaxşı yaşam, inşallah. Yaxşı, senin kadın ol. Oldu, geceniz hayır kalsın. Sağ olun. Özünüze yaxşı bakın. Sağ olun. Sağ olun. Değerli izleyiciler, biz Natiq Qazimizin evindeyiz. Akşamı xeyir, Şahnaz. Abətiniz xeyir. Hoş geldiniz. Sağ olun, sağ olun. Necədir vəziyyət sizlər? Eşitdim, darıxmısınız. Çox, çox. Elə. Dünən hətta nadir gəldir ki, bizi atmışsınız. Bəh, bəh, bəh. Çayımız da deyən hazırdır. Hə, çay da hazırdır. Bu cür nəli şərati olan çay hazır olmalı. Həqiq deyirsən, çayın hazır. Valla, Allah haqqı. Elza, necəsən sənin qadını alalım? Yürəyim sənə qurban, Elza. Elza, sənin canını yiyim, sənə ürəyim qurban. Elza,
Elin, bir gün olsun bizi tek koymayın. Eserin kadını Allah'a sana yüreğim kurban. İnşallah Allah teki milletimizin xeyirxah insanlarımıza imkan yetişsin, qoy onların dəstəyiylə gəlib sizi yad edək. Allah elə bacımızın canını sağ eləsin, ömrün uzun eləsin. O gün çəkilişimizdə izləyicilərimiz yazmış ki, Səkinə bibini yaddan çıxartdım. Bəli, Səkinə bibi ömür boyu yadlardan çıxmaz. Allah ömür versin Səkinə bibimizin zalımıza. Bax, bu gözəllikdə pərdəni hədiyə etdi. Zaman əmimiz, Zeynəl əmimiz, Bəkir balamızın anası, Könül bacımız, Nəzakət anamız, bəh, analar var olsun, anaların əllərindən öpürəm. Şanad, rəylərin yoxuyub, ona rəyat eləmirsən. Bax, neçə vaxt zamanı yazır ki, Şanad, divan üstünü ört. Divan üstünü almışdım eləyib, siz gəlir almışdım, amma xoşum gəlmək, qaytardım. Hə, başa düşdüm. Mamam pay gətməmişdi onu. Pay gətmişdi, xoşu girmədi Türk məsələyə. Haa, başa düşdüm. Divan üstünə girmədi. Dağıldı, dedi qoy, getdi almağa ki, şüşürəsə Allah qoyu gətirəcək. Bir də pərdələrin ağını izləyicimiz yazıb. Onun iş fırkalar neçə qədər, tapmıram. Neçəsini al gətmişəm, onu imeni ondan ver. Allah dükanla neçə dənəsin aldım, getdiyim dıngıl-dıngıl çıxdı, düşdü. Ruhiyyə xaliyyə dəyəri ki, hərək kömək eləyər. O, bir az incə işdir, o, mən bilirəm onun çətinliyim. Yox, qonşuda gəlmə deyirəm, dedi, al gətir, özüm kömək eləyəm, taxar. Kömə deyim sən? Qonşuda gəlir onlar. Gəlinlər, gəlin gəl, baxına nə deyir, canası. Vallahi... Sən də forslarsam o. Vallahi, məndən qabaqca, indi hamısı pollu, patraqlı yerdə yaşayırlar. Vallahi, mən heç kimə xainlik eləməmişəm. İndi gələndə forslarsam mı deyirsən, hə? İstər-istəməz, olur da, nə? Alan birə forslanır. Tək həmşə qürurlanarsan, zarafat edilən. Forslanmaq deyil o, qürurlanmaqdır. Bəli, həqiqətən qürurlanmaqdır. Haqqın da var qürurlanmağa. Çünki bunu dayın tiksəydi, əmin tiksəydi, nə bilim, qardaşın, atan tiksəydi. Ölümün boyu başıma vurardı. Yox, vurmağa demirəm. Özüm ki, yəni, deyilər eləyəm. Adi bir şey olur, amma sən ona görə qürurlanmazsan, fəxr etməzsən ki, bunu... Azərbaycanımızın yaxşı insanları tikib. Xeyirxah insanlar. Bax, siləndə də dua edirəm. Bax, irəli çəkəndə də dua edirəm. Çünki bizim o cürünə xanımlarımız, o cürünə analarımız, atalarımız, əmilərimiz var. Çox sağ olsun. Allah hamısından razı olsun. Minnətdaram. Borcumuzdan da yavaş-yavaş verilir. Şükür Allaha. İnşallah. Erzabalamızın əmiləri deyir ki, biz ölmüşük. Erzabalamızın borcu qala. Allah eləməsin. Təşəkkür edirəm. Allah hamısının ömrünü uzun eləsin. Təşəkkür edirəm. Allah ömür versin onlara. Minnətdaram. Hüseyin, qəmi dənə qaldı baxım. Necə simiz? Bir təkrar edirəm. Bəxtdir, qadan anı bəxtdir. Qəmi kişi adamsan. Bu həmişə belə səliqəli sağlam. Amma bu koftan elə bir, sən elə bir səhv eləmirəsə dəyən matarası işləyirsən. Xəbərimiz yoxdur. Əgər heylətsə bizim maşının matarına bax da. Həyət, o motoru ziyanlar sən qədər üstün mazıt olmur. Mən haqqı yaşaməz. Kim baxsa desə ki, Allah haqqı bu uşağı dəyişdirəyir. Gündə 3 dəfə dəyişsə də bu avrda da dəyişməsə də. Bax, Allahın Quran haqqı. Büyük 2 dəfə çəmirdi. Ay, Hüseyin, sən uşaq patı yemiş ağacına yıxılmışsan. Hə? Bir əynini başını səlgəli sağladın. Cəmat da baxır deyirək, Hüseyin simpatik oğlandı, tel, mel, qara göz. Natik, nə var, nə yox? Sağ ol, sağ ol. Hüseyin qardaş nəyə belə eləyir? Hüseyin qardaş, deyirəm əyiş, bu motor, kamaz motoru yığında sən qədər mazıt olmuş. Yox, bugün işləmişik. Nə var mısın? Top çəkdik, orada məhlədə zibir vardı, çalıya doldu. Özün yoxsa? Yox, bununla. Özün əməyin var? Yox, azmaz. Belə deyil, onun üçün gücündədir. Şəhəl, fərq var nə artıq qardaşın? Hərəkətində, davranışında, mən ölüm amma düzündür, nə olar? Davranışında, hə, qopya edeyim ki, baxmasın bana. Həsiyyətdə də çox şükür. Yox, həsiyyətdə də yox, yalan deyəmərəm, amma işləmir. İşləmir, bir ilə deyirəm, bax, məsələ, ged onların bu dağını doğra, dilini qaz, işləməyə yərəncək. Natıq, indi, qoy geçsin, geçsin. Deyirsən, yasada getmirsən, də həyatdan kesirsin. İndi bir gün sən alladacaq. Yox, indi bir gün alladacaq ki, zəhv varacaq başqa tərəfində. Yerşən qardaş ölkəsini dəyişib. Onu da gəlməyəsən. İraq canlar, İraq canlar, İraq canlar.
Ölkəmi deyiləm ya. Ölkəmdən getməliyəm Rusiyaya. Dekabra gedirəm Moskovaya. Zarafəsi. Hə. Kameranı gedirəm də, əsas kameranı gedir ora. İnşallah, hər kəs sağ gedir, salamat qayıdır. Bir həftəlik gedirəm. Yaxşı olar inşallah. Bəlkə oradan sizin borcunuzu gətirəm, bağlayam. Burada... Hər şey ölməmişəyə, bu xırda xırçları yola verək, öləndirəcək. Zarafat edirəm də, əgər izləyəcək, kismət olsa dekabr ayı bir qardaşımızın oğlunun toydu bizim xeyriyyəçilərə. Böyük məbləğdə yardım edən qardaşın oğlunun toydu. Qardaş bizi dəvət edib toyuna və əsas da ona görə dəvət edib ki, orada çəkiliş çəkək izləyicilərimiz üçün. Qismət olsa, niyyət etmirəm, qismət olsa, Allah qismət etsə, hesabda getməliyik, hesabda. Amma gələndə babat gələcəm. Demişəm, samaya, rəsmi xala üçün, sizin borcunu, Nurani Əmr, bir çamadan pul gətirəcəm. Düşəcəm bütün şəhərlərin, bazarların canına. Ağ orada çəkir, çəkəcəm. İstəməyənə də kamera atılıb özüm gəlmişəm. Yox, gələcəm ki, məsələn, Padovskiyə gələcəm ki, Ağzabədəl qardır, ver 1000 rubul. Sonra Seyf Əlazər, 2000 rubul ver, Şəmkirli qardaş. Telefonla istəmək gəlir. Yox, da telefon yox, telefonda haradasa elə fikirləşirək ki, mən göndərməyəcəm, başqası göndərə yetən. Amma üzbək sonra, çöyəcəm, bir var, o liman satan uşaq ki, getdi, babat gəldi. Hə, bir dənə qəşə evdən mamam bir yaxşı döşdüyü var. Sabit hökumətin vaxtından qalıb. Onu da götürəcəm Şəhriyarda yanımda. Sizə bir döşlü pul gətirəcəm. Borç, xərc, kimin nə problemi var, elə bir aeroportdan düşən kimi siyahıya tutacağım. Sözüm yekəxana çıxmazsan, eməklə bizə gətirmək, pul adamı biraz gözünü örtür qoyub. Elə ən sosial alınır, 3000 borç. Hər yer biraz. İnşallah. Hə, Allah xeyir versin, bu zarafa deyiləm, Allah cəmatımızı var eləsin. Amin. Bir izləyicimiz tənqid edir hamamı açanda, amma ona görə açıb baxırıq ki, görə işləyirmi. Yəni, burada hamı görür ki, natiq dildə heç kim hamamda yoxdur. Amma məqsəd odur ki, görək hamamı, su, zar, hamısı qaydasındadır mı? Əla. Super. Hələ ki, göz bəbək kimi qoruyurlar, soğrandırlar. Hamamı demirəm, ümumi evi deyirəm. Kişə varmısınız. Allah halal. Hələ qalar. Yaşı. O bir otoparda ehtiyaclar, hamısı bir-birindən gözəl. Yox, yüz eşitməkdənsə deyil, bir görmək yaxşıdır. Elə kalidordan, elə məhbətdən bəlli oldu. Yerzə balamız çay çizir. Yaşan, bütün dəmlərin elə bir gün çizir. Ha, evin iyi də dəyişir, vey. Həmən. Qaşı açıq iyi gəlir. Sizdə bu silikonun iyi adam boğurdu. Yox, boğucu yoxdur, amma ancaq taxt iyi gəlir. Və mebeliyyid də. Qapılarını deyəməyəm, istəməyəm. Bir şey qalmıyor. 20 gündən sonra hava da sınacaq, hər şey yaşayacaq. Ercə bir, burada bir su yaşı bir. İstəkənimizi görürüm, nətər yaraşır sənə. İstəkən günü var. Nətər ki, bizim dəyərli qardaşlarımız zulümlə, bu qazanaqlar, baxdır, görməyik içərləri. Biz də ki, bax, bu yeri göz bəbəyəm, qormağa. Yaxşı deyiləm, bağlasın. Şimdi elə, sən atayın canı. Əvvəl anan deyəndə get qablar yox, deyirdin, ay Allah, soyuqda, bu yağışda, kasalkanın altında. Amma indi anan deməmiş yürsən bu qabları. Özüm sərsə duran kimi eləyirəm. Deməyə ehtiyac olmur. Soyuqsuz nə çəkirdəşən? Amma bir söz deyim ki, anam mən qoymur. Yəni, sevincindən. Hər səhər durur, arvat mənə durduğu üçün tığlama qaba, duruyor. Amma indi özü asandı, deyin, gəl bəzi. Özü maşallah, qosaqlaşdı. Yox, heç nə qədər. Nətər, uşağın həsatı qoymuram bura. Hüseyin biraz çobud açır, böyle qəfədən açır, vurur. Söyləm, mən demişəm, oranı aşmaq sənin üçün birbaşa cinayət məsuliyyəti daşıyır. Onun üçün özüm yerə bir ehtiyatla götürür. Yox, yox, ora bir dənə şahına sənin, bir də Elzanlə. Həmi də əl satıdır, Hüseyinlə əl satmır. Hüseyin buranı aşmaq üçün buradan güc verəcək. Hə, çünki rəsmiyyət halanın oğlu dağıtmışdı, Allah uzaq, meybirli bərabəri yıxılmışdı. Rəsmə xala deyək ki, oradan kartof gətir. Bax, burada o, kartofu onlar burada saxlayır. İsti olsun deyə kartofu burada saxlayırdılar. Kartofu ora qoymurlar? Yox, indi elə ev var ki, qoyub. İndi siz 21-ci əsrdir. Dəqiqə dünya sürətlə inkişaf edir. Və kartofu burada olubdur. O da dartıb, o şqafın zadı da gətiribdir. Onda rəsmə xala hisləndir ki, bəs adam heyrə şqaf qorar.
Zarafat eləmə, birdən siz də sabahdan kartof varsa olur, bizi qiyabı da eləyərsiniz. Yəni, hirsimdən deyirəm ki, o cür min, bax sizin mətbəx mebelindən də bahaydı. Allah xəyal qardaşın canını sağ eləsin, balasını sağlasın. Min manata mətbəx mebeli aldıq, gətdik, bir həftədən sonra dumuşqalar hamısı yoxdur. Demək olar ki, heç əsər əlamət yoxdur. Sağlamaq lazım deyil. Canımızda can var, saxlayacaq. Deyəndə də bəzi adamlar pis başa düşür ki, tikdin verdin, yedişinlə məşğul, niyə yed cəmaatın işinə qarşısın? Yox, tiki verməklə deyələ, cəmaat axı əziyyət çəkir. Bu elə, həm də bəlkə iş bilmirlər, bəlkə siz elə başa düşürlər ki, yox, bunu qırmaq lazımdır. Yox, işələ, bax, sən gəlirsiniz, yəlirsiniz, deyəcək, yox, bunu yavaş aç. Ay, bax, boşlamırsan, örgətin bir olmasın. Açdın, təzdən qaytarıb örtməyə nə ehtiyac deyil. Açdın, vakumlandı. Siva 50 çək, gözü sərbəst gedir otoriya yerində. Bunu siz deməsən, daha biz soramam, çox pişmancı. Ay, hiss oldu. İndi deyəndə də bəzi dostlarımız pis başa düşürlər ki, yox, hər şey qarışmaq lazım deyil. Biz burada uzaqbaşı 10 gün, 5 gün nə isə göstərə bilərik. Yəni, bildiyimizi biz də bölüşürük, bizə də deyirlər, bizə də deyirlər. Biz sizə evimizə gətirib deyək, sizin mətbəğin üstündə olduğu gibi qava qazağı doldurmuşduq ora. Cəmaat yazdı, biz də götürdük, izlətdik. Eşən, bu girmir, onun altına yazılar ki, aşağı, bu da aşağı yerləşməyiz. Hə, zatik. Eviniz çox istidir. Elzamız çay sizir, əmləri. Diqqətlə baxın, Elzamızın gözündə olan sevincə, üzündə olan təbəssümə. Ay əmlər, ay qardaşlar, ay anabacılar. Bu balaları siz xoşbəxt etdiniz. Valla sizin, nə bilim, bunun savabını Allah sizə hər an, hər saniyə yazır. Ay yaşı, onda bu biraz soysun. Qəşək, əla, həqiqətən əla. Ürəyimiz açılır, ürəyimiz sevinir. Ən çox sizin, əyləşin, hadi xaiş edirəm. Ən çox sizin belə şəraitinizin olmağı bizi sevindirir. Çünki siz o biri ailələrdən fərqli olaraq həmi çox əzab əziyyət çəkdiniz. Yəni sizdə zulmün müddəti uzun oldu, 16 il. Həm də bir qəhrəman, bir qazimizin ailəsisiniz. Allah çox-çox xeyir versin, dəyərli izlədilər, çəkilişimiz sona çatdı. İnşallah ikinci sabah, üzr istəyirəm, sabahki çəkilişlərimizlə sizlərlə görüşəcək. O xalçanı da yazmışdılar, bilmirəm, oxumusuz, oxumamısınız. O namazdan sonra götürülməlidir. Qatlanmalı qəsəlində, amma hə? Qatlanmalı qəsəlində. Hə. Qatlanmalı, prosto gələ namaz qalacaqdım deyin. Elə namaz vaxtı gəlmişik biz. Gecə namazı var. Hə, başa düşdüm, Allah qəbul eləsin, oldu. Gecəniz xeyrə qalsın. Allah çox-çox xeyir versin, Allah sizi xoşbəxt eləsin, Allah sizə bugündən belə verdiyi ömrü sağcandan versin. Balalarınızın xoşbəxt günlərini görüb, ürəkdən şad olasınız. Bu evdə o qədər gözəl günlərə şahidçilik edəsiniz ki, bax o divanda nəvən çıxsın boynuna, Natif. Yarım saatdan bir gedəsən hamamada, bildiyində nəyə görə? Nəvə boynunda səni məcbur edəsin, ged hamama. Bax o günə arz edirəm. Həm sənə arz edirəm, həm də bu evə kimlər yardım edibdir, elə hər birinə o gün arz edirəm, nəvələri onların boynunun üstündə, onları tez-tez hamama yollasın. Sağ ol, sağ ol. Deməli, biz nəvələr, nəticələr, hamısı deyəcək ki, bir evi ilçən qardaşlıqlarım. Nəsil və nəsil gedirəcəyim. Nə bilir, görə o sizdən asıldı. Hə, bilirlər, uşaqlar bilir. Adətən biraz bizdə unutqanlıq var. Yox. Ümumi deyirəm, biz söhbət sizdən getmir. Nə bilim, tək elə olsun. Tək elə olsun. Bilmirəm ki, məsatır, bizim evdə elə şey yoxdur. Ömür boyu bizim ailədə heç çaba unutmaram. Hər dəqiqə, hər saniyə bizim ağlımızda. Mən bilsəm ki, mən öləndən sonra Ruslana deyərlər, sən üzr istəyirəm, atan yaxşı adam kimi bu həyatda yaşayıb, bəlkə də indidən ölərəm. Çünki həqiqətən ölüm də bir, yaxşı ölüm şərəfli ölümdür. Şərəfli ölüm hər insana qismət olmur. Bizim də kəndimizdə yaxşı insanlar olub, Allah rəhmət eləsin, Tacir müəllim. Mən gözüm açanlar o insanın haqqında həmişə yaxşı sözlər deyilibdir, xeyriyyətçi kişi olubdur, öz vəsaiti ilə, yəni özünün şəxsi vəsaiti ilə, kasıba, ehtiyacı olana, artizana,
yanan arslanlara çömelibdi. Qəbr sandığa gedəndə əgər vaxtım varsa əlavə 2 dəqiqə gedib o kişinin qəbrinin üstündə bir dəfə Allah rəhmət etsin deyirəm. Ümumiyyətcə pislikdən bir şey qalmaz. Əsas yaxşılıqdır. Dində belə bir şey var. Əgər bir adamla 40 adam razılıq eləyərsə Allah Taala həmin insanı cənnətə salır. 40 adam kifayət eləyir ki, məsələsi razılıq eləyir ki, plan kəs yaxşı adam idi, Allah rəhmət eləsin. 40 nəfər. Bəs hədsiz yaxşılıq eləyənlər. Nə bilim, onu Allah bilər. Allah bilər, Allah. Hər şeyi bilən Allahdır. Allah sizi xoşbəxt eləsin. Allah sizi mehriban eləsin. Allah şahiddir ki, ürəyim dağadır. Bak, getmək istəmirəm. Ayağımın birini götürürəm, birini qoyuram. Çünki həqiqətən ürəyim açılır. Ürəkdən sevindim, ürəkdən şad oldum. Allah and olsun, biz hələ həmən ki vəziyyətdəyik. Siz də gəlməyəndə, gənə burada olanda deyirik ki, bir iş gedir, hələ ki burada mətər dərlər, biraz çox dəyəcəmək, ağalıq eləyən var, iş gördürən var. Amma hamı çıxıb gedəndən sonra deyirik, yəni bir ev bizə qaldı, bu bizə indi, onda həyəcan gəlir. Həyəcan gəlir. Allah haqqı gəlmişə bilmirik hələ ki, gənə gəlib gedən olanda deyirik ki, yox, bu işi bir kişi tikdirib, bunun səsi ilə, əməyi ilə, telefonları ilə, o qardaşlar hamısı dəstək olub bizə, o xanımlar hamısı hədiyə alıbdır. Amma sənin səsin gəlməyəndə bizə qorxu düşür ki, yox, bu dəyəm bizə qaldı. Təşəkkür edirəm, dəyərli izləyicilər, yəqin ki, özünüz görürsünüz, həqiqətən Natiq qardaşın ailəsində heç bir dəyişiklik biz hiss etmədik. Nə barədə, yəni elə sizdə gündən necə var idilər, bugünkü günə qədər də elə qaldılar. Deməli, sizdə heç nə dəyişiklik gözlənilmir. Bilmirəm, nə barədə? Yəni, pis nə barədə, yəni bu səmimiliyi qoruyub saxlamışsınız. Elə insanlar oldu ki, oğlum, nə bilim, sən mənim oğlumsan. Yox, Allah haqqı elə bir ki, mətər dəyərlər, elə hiss eləyirəm ki, demək, hiss eləmək onu yaşamaq deməkdir də. Elə bir qardaşımsan, sən buradan çıxı gedir, sonra deyir ki, mən elə bir sıxalım. Təşəkkür edirəm, Allah razı olsun, zarafat edirəm. Qədər bilən də, bilsə də, bilməsə də, əsas odur ki, Allah qarşısında zərrə qədər də olsa qiymətimiz olsun. O, bizə böyükdür. Orası heylədir, deyir, balığı dəryaya, balıq bilməsə də xalq biləcək. Balığın adamına yaxşılar, nə çox sabır ki, səbər. Amma biz balıq görürük, bir insan kimi nankörlük elədinsə, deməli, xalq olmaz. Çox sağ olun. Nankör olma olmaz. Minnətdaram, Allah namazını qəbul eləsin. Dəyərli izlədər, Allah sizlərdən razı olsun. İnşallah sizlərlə sabahki çəkilişlərimizdə görüşəcəyik. Hər birinizdən bir daha xahiş edirəm ki, Natiq qazimizin borcuna dəstək olasınız. Bayram qardaşın evinə dəstək olasınız ki, bax, Bayram qardaşı da yaxın günlərdə bax, bu gözəl evlə, belə bir gözəl evlə təmin edək və bu Natiqin ailəsinin yaşadığı anları qoy Bayramın ailəsi yaşasın. Çox sağ olun, gecəniz xeyrə qalsın. Sağ olun. Sağ olun.